Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyada güclü zəlzələ baş verib, Kuril adalarında 5.0 bal gücündə zəlzələ baş verib. Bu barədə Rusiya Elmlər Akademiyasının Vahid Geofizika Xidmətinin ada bölməsi məlumat yayıb. Xidmətin məlumatına görə zəlzələnin episentri Şikotan adasından 39 km aralıda dənizdə yerləşib. Təkanların ocağı 41 km dərinlikdə olub, Yujno-Saxalinsk seismik stansiyasının rəhbəri Yelena Semyonova bildirib. Onun sözlərinə görə yeraltı təkanları Şikotan və Kunaşir adalarının sakinləri hiss ediblər. Dağıntı və tələfat barədə hələlik məlumat yoxdur.